Buradan bəylər Əyivov, sənə səslənirəm. Bax, mən sənə söz söymürəm. Mən özümə hörmət eləyib sənə söz söymürəm. Ay bığlı kişi, sənə axsaqqal deyirlər. Bilmirəm, axsaqqal deyirlər, bəylər müəllim deyirlər, nə deyirlər. O qürqüçüklərvi çək, mənə zəng eləyib məni söyməsinlər. Mənim ailəmə, mənim var yoxuma söyməsinlər. Bax, deyirəm. Yenə sən o qürqüçüklərin, sən o qürqüçüklərin mənə əvvələ onun söylədiyi söyüşlər, bax, sənin adamlarının söylədiyi söyüşlər hamısı sənə getsin, bəylər. Bax, şəxsən deyirəm. İkinci bir məsələ, sənə bunlar axsaqqal deyirlər. Bunlar necə axsaqqal sənə deyirlər ki, sənə hörmət eləmirlər? Səni söydürürlər, ay bəylər Əyibov. Və sən necə axsaqqalsan, sən necə bəylər müəllimsən ki, sənin adından söydürürlər səni? Bax, axırınızda bir xəbərdar edirəm. Özünüzü yığışdırın. Bax, bəylər Əyibov, qurqucuları yenə deyirəm, çək. Məni söyməyin, mənim ailəmə var yoxuma söyməyin. And olsun Allah, bir də mənə zəng eləyib, mənə söylsələr, 18 plus atıb, bütün bəylər Əyibov, sənin bütün sülaləni yad eləyəcəm. Ölünü, dirini, körpənə qədər yad eləyəcəm. Bax, deyirəm, qürqüçülərini çək, əgər özünə hörmət eləyirsənsə, əgər özünə həqiqətən də özünü axsaqqal kimi hiss eləyirsənsə, özünü həqiqətən bəylər müəllim kimi, bəy kimi hiss eləyirsənsə, o qürqüçülərini çək. Bax, mən xəbərdarlığımı elədim. Sonra deməyin ki, niyə bəylərə var yoxuna söydünüz. Qürqüçülərini çək. Bax, nömrələri də orada göstərəm. Filan nömrələrdən, bax, göstərəm. Bu nömrələrdən mənə zəng edib, məni söyüblər. Almaniyadan, Ukraynadan, Rusiyadan. Mən xəbərdarlığımı elədim, bəylər Əyibov. Çalış axsaqqallığı və bir, söydürmə. Özünü söydürmə.